بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين ربي يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري واهل العقدة من لساني يفقه قولي الله سلام olsun siz aziz Məhəbətli bizi izleyen tamaşaçılarımıza. Bildiyimiz kimi artıq 27-ci verilişdir ki, İlahi Rəhmet proqramında siz əzizlərlə bir aradayıq. Boynumuza minnət qoyaraq Allahın çalamını və ilahi çalamları söyləməyi bizə ömrümüzdən vəfa qılan Rəbbimizə sonsuz həmdələr, sənalar olsun. Və bu rəhmət, bərəkət, məğfirətlə dolu olan ayda Allahdan diləy və istəyimiz budur ki, etdiyimiz bütün duaları, qıldığımız bütün namazları və Qurani-Kərimdən oxuduğumuz ayələri, surələri bizdən ali dərəcədə qəbul eləsin. Bəli, əziz tamaşaçılarımız. Artıq günlərdir və 27 gündür ki, sizinlə bir arada Ramazan söhbətləri Peyğəmbərimizin sallallahu alayhi və alih və sallamın Ramazan ayı barəsində söylədiyi xütbənin ətrafında Ramazan söhbətlərini sizinlə bölüşürük, paylaşırıq. Və bu gün 27-ci gün bildiyimiz kimi həm də ehtimal olunan qədir gecələrindən biridir. Yəni son 10 gün ümumilikdə ehtimal olunan qədir gecəsidir. Çünki Quran məntiqi ilə Uca Rəbbimiz Əlbəqərə surəsində buyurur: "Şəhr-u Ramazan el-ləzi unzila fihi el-Qur'an hudan lin-nas" Ayanın davamı var. Ramazan ayı elə bir aydır ki, bu ayda Quran nazil olmuş və digər surədə buyurur ki, İnna anzalnahu fi laylatin mubareke. Mübarəkətin. Mübarək Biz Qurani mübarək bir gecədə nazil etdik, amma Qadr surəsində çoxlarımızın ezbər bildiyimiz ki, Bismillahirrahmanirrahim. İnna anzalnahu fi laylatil qadr. Biz Qur'anı Qədir gecəsində nazil etdik. Demək, Qur'anın Ramazan ayında nazil olması ayə ilə bəlli. Və onun mübarək bir gecədə olması bəlli və həmin gecənin də Qədir gecəsi olması Qurani-Kərim məntiqi ilə təsdiqin tapmış. Amma həmin gecənin, o mübarək gecənin bu ayın hansı gecəsi olması barədə təbii ki, ayın özündə olmadığından hədis və rəvayətlərimizdə müxtəlif günlər 19, 21, 23, 24 və xüsusilə də bu 27-ci gün üzərində çox saylı hədislərimiz var. Amma ümumilikdə son 10 gün haqqında daha çox hədislərimiz var. Və biz bu gecənin fəziləti haqqında öncəki verilişlərimizdə danışmışdıq. Hətta Qədir gecəsinin bu gecələrin olması barəsində də günün dualarında baxsaq, öz əksini tapmış. Hətta duada belə Qədir ə gecə sa haqqında Allahum marzuqni fihi fadhla leylatul qadir. Allahum bu gün mənə qədir gecəsinin fəzilətini nəsib etdir. Fəzilətindən mənə pay ayır, pay verdir deyə Allahdan istəyirik. Wasayyir umuri fihi min al-usri ila al-yusr və mənim bu gün bütün çətinliklərimi asanlaşdır, waqbal ma'aziri. Allahum, mənim üzrxahlığımı, etdiyim səhv xəta və nöqsanlarıma görə peşmançılığımı məndən qəbul elə və hutta aniyə zənbəb vəl-vizr. Ya rəufan bi ibadihis-salihin. Ey, salih bəndələrinə mərhəmân olan Allah, səndən istəyim budur ki, mənim günahlarımı təmizlə və çirkin əməllərimi məndən uzaqlaşdır, paçlaşdır deyə və onların mənəvi ağırlıqlarını mənim üzərimdən götürdüyə bir dua edirik. Məs bu gecənin ehtimal olunan qədir gecələrindən olması duada belə öz əksini tapmış ki, Allahum marzuqni fihi fa la leylatil qadir. Allahım, bu gün qədir gecəsinin fəzilətini mənə nəsib et. Hətta Qurani-Kərimdə Qadr surəsində ki, uca Rəbbimiz sonuncu peyğəmbərimizə ki, buyurur: "Ləylətül Qadrü xeyrüm min əlf şəhr", Qadr gecəsi 1000 aydan üstündür, 1000 aydan fəzilətlidir, deyə tarixdə yazılır. İbn Əbbas nəql elir, peyğəmbər sallallahu əleyhi və alihi və səlləmdən buyurur: Bir nəfər yəni İsraildən, İsrail oğullarından olan bir kişinin barəsində peyğəmbərimizin yanında söz danışırlar. O 83 il Allah yolunda vuruşub və Allah yolunda cihad eliyib. Onun fəzilətindən danışırlar. Fəacibə min zalika Rasulullah sallallahu alayhi və alihi acəbən şədidən. Bu hadisədən Peyğəmbərimiz heyranlanaraq, təəccüblənərək, "Va təmennə en yakun zalika fi ummatihi." Allahdan belə bir arzuda bulundu, Allahdan belə arzı və diləyində oldu. İstədi ki, "Fə qala ya Rabbi ja'al ta ummati aqsarun nas a'maran va aqalluha a'malan." Allahım, ümmətlər içərisində mənim ümmətimi ən qısa ömürlü etmişsən və qısa ömürlü olduqlarına görə əməlləri də az olan ümmətdir. Orta hesabla bizim ümmətin yaşı 60-70-dir. Təbii ki, az və ya çox nə qədər yaşamaq uca Rəbbimizə bəllidir. Biz gəlişi və gedişi əlinizdə olmayan bir dünyada yaşayırıq. Amma bu gəliş və gediş arasındakı seçimlər öz ixtiyarımızla, faile muxtar olduğumuzdan öz iradəmiz nəticəsində baş verir. Və orta hesabla əgər 60 götürmüş olsak, İmam Əli əleyhissalamın çox möhtəşəm divanlarının birində belə bir kalamı keçir. İzaaş-ı fata 60. Amin. Əgər bir kişi, bir insan 60 il ömrüdirsə iza ashil fata 60 aamun fənṣul ömr tənhaquhu ləyali ömrün tən yarsın gecələr aparar tən yarsı gecəyə düşər yəni əgər 60 yaşın varsa on 30 ilini yuxuda olmusan yatmusan ömrün tən yarısı o cür gedib tən yarıda Allah üçün sənə etmisən ya etmə fikrini belə çirənan keçirməsən ya yox. Düşünmək lazımdır. Və peyğəmbərimiz ümmətin qısa ömürlü olmasından Rəbbimizə: "Allahım, mənim ümmətim ömrü qısadır və ömrüm qısa olduğuna görə əməlləri baxımından da azdır ümmətlər içərisində." Fə əta Allahu Leylatəl Qadr. Uca Rəbbimiz Qədir gecəsini peyğəmbərimizə, peyğəmbərimizin ümmətinə hata Ve kâle leyletül qadr khayrun min elfi şehr. Qadr gecesi min aydan üstündür. Ve Ellezî hamelel İsraili as-silâhe fî sebîlillâh leke ve li min ba'dike ilâ yûmil qiyâme fi kulli ramadân. Ama bir İsrailli övladlarından 83 il çiyinində silah Allah yolunda cihad edibsə, mən o bir gecədə mübarək Ramazan ayının gecəsində Qədər gecəsi ilə o savabı sənin ümmətinə vermiş olaram. Baxın, 1000 ay 83 il neçə ay, hətta orada göstərilən yaşdan belə artıq ə vaxt baxmğından zaman baxmğından çoxdur. Ona görə çalışaqın bu gecə fəzilət baxmından sözlə ifadə olunmasından qüsurlu olduğumuz halda və dil onun fəzilətini tam olaraq ifadə edə bilmədiyi halda çalışaqın bu gecələrin fəzilətindən istifadə edək və qədir gecəsinin əməllərini qısacə olaraq bir daha xatırlatma edək, bildiyimiz kimi İlk öncə e, qüsül alınmalı. Əgər e, bu ayınında digər qüsüllər yoxdursa, xanıma və ya bəylərə, kişilərə aid olan qüsüllər yoxdursa, o zaman elə Qədir gecəsinin qüsülünü alıram, qurbətən ilallah söyləməsi kifayət edir. Və Qədir gecəsinin 2 rəkat namazı var. Həmd surəsi, əssalah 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 Qədir gecəsi namazlarını Cəterciyəzəsinin namazını qılıram və yaxud da Əhya axşamının namazını qılıram Qurbetən ilallah. Allahu əkber. Fatiha surəsini oxuduqdan sonra 7 dəfə İxlas surəsini oxuyuruq, hər iki rəkətdə və namazı bitirdikdən sonra əstəğfurullah və ətubu ilayh 70 dəfə bu zikri deyirik. Allahım etdiyim günahlardan peşmançılıq hissi keçirərək sənə tövbə edirəm. Və sonra Qur'anı başa qoyma mərasimi var. Açaraq dua oxunur, sonra baş üzərində dua oxunur və sonra bikəya Allah mərasimi ki, hər kəsə bəllidir. Orada peyğəmbərimizin 14 məsumlarımızın ümumilikdə adını Allah'a and verərək və bitirdikdə təbii ki əstəğfirullahı rəbbî və ətûbû ilə zikrini söyləməsi və İmam Əli əleyhissalamın qatilinə Allahum mələn qatələtə əmirul möminîn Allahum möminlərin əmirinin qatillərinə lənət etdiyə Gecənin əməllərindən və başlıca əməllərdən biri də oyaq qalmaqdır, əhyə saxlamaqdır, başımızı daha faydalı şeylərlə qatmaq, Quran oxumaq, əgər gecənin tövsiyə olunan 100 rəkətli müstəhəbbi namazı varsa, kimin qəzası yoxdur, onu qılar, amma qəzası olanlar 6 gün namazını qəzasını qılmaqla 102 rəkət dedir. Elə həm qəzaları boyunundan düşmüş ular, həm də gecənin elə namazının savabı verilmiş ular. O səbəbdən qəzası olanlar tövsiyə olunur ki, gecənin namazı əvəzinə elə qəza namazlarını qılsınlar. Və əhya saxlamaq dedikdə təkcə oyaq qalmaq deyil. Bəzən görürsən, elələri yuxusu gəlməsin deyə oyaq qalsın deyə kino izleyir və ya hut məsələn də futbola baxır və sair bu kimi nələrlə başını qatır ki, təkcə səhər olsun və mən oyaq qaldım deyə. Amma daha faydalı, daha önəmli işlərə məşğul olmaq, gecəmizi daha fəzilətli keçirmək tövsiyə olunur. Və xüsusilə həmin gecələrdə yalvararaq və uca Rəbbimizə münacat edərək ə, Coşən Kəbir duasının oxunulması, əgər kimin imkanı olsa İmam Hüseyn əleyhissalamın ziyarətinə, əgər yaxında ziyarət edə bilməsə ziyarətnaməsini oxumaq bu kimi gecənin əməlləri tövsiyə olunub. Uca Rəbbimizdən diləyək, Allah bu gecənin fəzilətindən bizi binəsib, eləməsin və bu gecə etdiyimiz tövbələri Rəbbimizə özümüzü bağışlatmağa söylədiyimiz bütün dua və diləkləri bizdən qəbul eləsin. Amin. Ya Rəbb el âlemi. Və səlamu əleykum və rəhmetullah və bərəkət.